Rusiya-Ukrayna müharibəsində vəziyyət gərgin olaraq qalır. Hər iki tərəf həm hərbi texnika, həm də canlı itkilər verir, amma hələ də müharibənin sonu görünmür. Baş verənlərin fonunda Rusiya tərəfi açıqlama yaydı. Bildirilir ki, Ukrayna ordusunda döyüşən iki Amerika Birləşmiş Ştatları muzlusu ələ keçirilib. Kremlin sözçüsü Dmitri Peskov 39 yaşlı Aleksandr Druk və 27 yaşlı Andy Hunun əllərində olduğunu deyir. Əlavə eləyir ki, onlar təkcə bizim deyil, həm də bizimkilərin həyatını təhdid edən və qəsb edən əsgərlərdir. Əsgərlərə ölüm cəzası verilib, verilməyəcəyi məsələsinə də toxunan Peskov, heç bir ehtimalı istisna edə bilmərik. Buna məhkəmə qərar verir. Biz bu mövzuda heç vaxt şərh vermirik. Üstəlik, məhkəmə qərarlarına müdaxilə etmək hüququmuz da yoxdur. Onların harda olması ilə bağlı heç bir məlumatım yoxdur deyə də bir açıqlama verib.